Hər vaxtınız xeyir olsun. Həqiqətən də sizin üçün bir dənə gözəl jackpot tapmışam. Həmişə deyirsiniz ki, Nuray xanım, bir dənə bizə həyəti böyük, şəxsi özünə inşa edilmiş ev. Bax, bu da sizə həmin o variant. Yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsində. Məhəmmədlidə Şaxətə yaxın, yola yaxın ərazidə 4 sotun içərisində şəxsi özünə inşa edilmiş həyət evimiz satışdadır. Rəngi zadı qəşəng təzə vurulub, səliqəli evdir 4 sotun içərisində. Deyəcəksiniz ki, hanı və torpağı bunun 4 sot burada hardadır? 4 sot ümumi 4 sot torpağı mən sizə təqdim edim. Keçək evin arxa hissəsinə. Arxada da bir dənə ev tikə bilərsiniz. Ata bala, iki qardaş, ayrı düşmək istəməyənlər və yaxud da bağ kimi, nə bilim, basenə tikdirmək, nə istəsəz. Maşallah. Baxın, bu da həmin o torpaq sahəsi. Oradan da yol var, yəni keçmək olar. Bax qəşəng baba, görürsüz nə qəşəngdir. 4 sotun evin havalandırması da var ha. Görürsüz, şəxsi özünə inşa edilmiş həyət evidir. Qiymət neçə olsa yaxşı dostlar, 87 min manatla satışdadır. Səhifəmdən gələn alıcıya endirim olunacaq. Təcili ev axtaranlar nəzər eləyin bu evə. Hələ ki bütün makrellərə çıxmamış, gəlin alın. Sonra deyəcəm, vuracaqsınız, mən deyəcəm satılıb. Ona görə tələsin. 4 daş kürsüdə inşa olunub. Rahatlıqla da həyətinə maşın girər və evin qabağı var, orada bura aiddir. Qəşəng geniş plaşatkadır da, böyükdür. Həyətin qabağı. Koridor sistemlidir. Sağda mətbəx yerləşir maşallah. Dairəvi qoşa daşına inşa olunub. Bir dənə qonaq otağıdır. Kondisioner də qalır. Sanitar qovşağı görüncə genişdir. Duş kabinə yeri də quraşdırmaq olar. Əsl evdir də, yəni həqiqətən də xoşum gəldi mənim. Bir dənə belə ikinci yataq otağı. Özü görürsüz kareçni şeylər, pəncərələr. Bu qapılar görürsüz necə möhkəm qapılardır, qəşəng qapılardır. Rişotkasına kimi vurulub, internetinə kimi var bu evin. Bir dənə də bax beləsinə yataq otağıdır bura. Burada yataq otağıdır. Deməli, bir yataq otağı idi, ikinci yataq otağı, evin qonaq otağı idi, üzr istəyirəm, qonaq otağı, üç otaqdır da bura, üç otaq. Qarışdırdım mı? Bir dənə də mətbəx. Üç otaqlı həyət evi satışdadır. Qiymət 87 min manat. Yola da yaxın ərazidə dostlar, tələsin, qalan ev deyil. Çox xahiş edirəm, videonu da bəyənin ki, kəşfət olsun, ev axtaranların qarşısına çıxsın bu gözəl ev. Təcili satılır. Qiymətdə də endirim olunacaq. Sənəd kupçadır.